Axşam səhər suruya gedib gələndə əhaliyə tez-tez hücum eləyir. İndi tutması o dərəcədə tez sezonlu bu ikinci, üçüncü hadisədir baş verir. İnsanlar tez-tez -tə sahibsiz itlərin hücumuna məruz qalır. Bu cür hallarla əsasən az yaşlılar rastlaşır. Belə olan məqamda onlar əsasən itin hər an qapa bilməsindən narahat olurlar. İt yatmışdı, mən keçdim, it durdu, şey ikisi iki it idi. Biri dal, biri çikl idi, bir yecə idi. İşıcım da mənə, mən cuman da qaçmaq istədim və mən, mən mən buramdan yapışdı. Mən üzüm opanmaq istəyirdi. Üzüm opanmaq istəyirdi və mən qoymadım. Bu cür hallarda yoluxucu xəstəliklərin yaranma riski böyük olur. Ona görə də it dişləyən zaman tibbi yardım göstərilərək vaksin vurulmalıdır. Nə lazımdı dəva dərman lazım idi. Bəs elə pis idi bu? Həkimlər e, mənə iynə vurdular. Nə lazımdı elədilər. Həkimlər isə bildirir ki, tibb müəssəələri quduzluq əleyhinə vaksinlərlə təmin edilir. İt dişləyən adam tibb müəssəsinə müraciət etməlidir ki, ona həmin vaksinlərdən vurulsun. İt dişləməsi zamanı mütləq cərrahi işləmə aparılmalı və antirabik vaksin vurulmalıdır. Bu vaksinlər İnnovasiya və təchizat xidməti tərəfindən aylıq bizə təmin olunur, tələbnamə əsasında, yəni istənilən tibb məntəqəsində, istənilən poliklinikalarda bu antibiotik vaksinlər daim olur. Ona görə də müraciət edilən hər bir vətəndaşa vaksinasiya olunur. Belə vaksinlərin isə apteklərdə satışı həyata keçirilmir. Ona görə də itdişləməsinə məruz qalan hər bir kəs yalnız tibb müəssəələrinə üst tutmalıdır ki, vaksinlə təmin edilsin. Həkimlər it qapması zamanı türkə çarə vasitələrindən istifadəni isə məsləhət bilmir. İstər qapma, istərsə də yüngül hallarda quduzluq əleyhinə vaksinlərdən istifadə edilməsi mütləqdir. Əks halda bunun fəsaddarı daha böyük ola bilər. Bu da bəzi hallarda ölümə də gətirib çıxara bilər.